Azərbaycan koronavirus peyvəndinin gətirilməsi ilə bağlı saziş imzalayıb. Sənəd İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Global Alliance For Vaccines təşkilatı arasında təsdiqlənib. TƏBİB-dən bildirilib ki, hazırda sınaq mərhələsində olan 30 vaksindən cəmi 6-sı 3-cü klinik fazada yoxlanılır və sazişə görə Dünya Səhiyyə Təşkilatının təsdiqlədiyi və tələblərə cavab verən peyvənd istehsal olunduqda tez bir zamanda təşkilatın başqa üzv ölkələri ilə bərabər Azərbaycan da təsdiqlənmiş peyvəndlə təmin olunacaq.